Salam dəyərli izləyicilər, hər vaxtınız xeyr. Yenidən qarşınızdayıq. Bir ildən çoxdur ki, koronavirus pandemiyası ilə mübarizə aparırıq. Bu mübarizə dövründə dəfələrlə sərt karantin rejimində yaşamalı olmuşuq. Eyni zamanda karantin rejiminin yumşalmalarına da şahidlik etmişik. Son günlərdə Azərbaycanda koronavirusa yoluxmada azalmalar baş verir. Bu azalmaları və havaların istiləşdiyini nəzərə alarsaq, karantin rejimində hər hansı yumşalma gedilə bilərmi deyə sual yaranır. Məsələn, açıq havada maska taxmamaq kimi vəsaitə. Milli Məclisin Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev mövzu ilə əlaqəli bağlı danışarkən qonşu ölkələrdəki vəziyyəti müqayisə edib. Hər bir ölkənin müxtəlif situasiyaları var. Bu situasiyalara uyğun olaraq karantin rejimi sərtləşdirilə və ya yumşaldaqla bilər. Hazırda bizdə vaksinasiya prosesi davam edir. Karantinin sərtləşdirilməsinə ciddi zərər yoxdur. Biz hamımız çalışmalıyıq ki, indiki dövrdə epidemiya əleyhinə bütün tədbirlərə əməl edək. Vaksinasiyanı da sürətləndirərək ki, karantin rejimi ilə bağlı sərtləşdirməyə deyil, yumşalmaya doğru gedə bilərik. Yay fəslə yaxınlaşır. İnsanların istirahət etmə ehtiyacları, immunitetlərini möhkəmləndirmək üçün günəşdə olma zərurətləri var. Bunları nəzərə alaraq hamımız vətəndaş və cəmiyyət olaraq məsələyə daha ağıllı yanaşmalıyıq. Bu tədqiqisə karantin rejimindən keçmə zərurəti yoxdur. Quliyev vətəndaşları vaksinasiyaya daha çox cəlb olunmağa çağırır. Bununla özləri ilə yanaşı qohumlarının da həyatını xilas etmiş olurlar. Vaksinasiya prosesi bütövlükdə dövlətimizin, cəmiyyətimizin bu vəziyyətdən çıxmasına gətirəcək. Bildiyimiz kimi, İsrail dövləti pandemiya şərtlərini bütövlükdə aradan qaldırıb. Çünki əhalinin 50%-dən çoxu artıq peyvənd olunub. Abuş təxminən 1 aydan sonra bütün məhdudiyyətləri aradan götürməyi planlaşdırır. Orada da geniş şəkildə vaksinasiya aparılır. Bizə də bu proseslər baş verə bilər. Ona görə də hamımız vaksinasiyaya üçün daha çox əhəmiyyət verməliyik. Əhalimizin təxminən 40-45 faizi vaksinasiyə cəlb olunsa, bütün qadağalar aradan qaldırılsa, əvvəlki həyatımıza qayıda bilərik. Pandemiya şərtlərinin nə vaxt, nə qədər davam edəcəyini heç birimiz bilmirik. Amma düşünürəm ki, qarşıdakı qış aylarında indiki kimi yoluxma halı qeydə alınmayacaq. Koronavirusun başlanğıc nöqtəsi olan Çinin vəziyyəti hal-hazırda digər ölkələrlə müqayisədə daha sərbəst görünür. Xüsusilə turizm sahəsinə digər illərə nəzər saldıqda, bu il artım müşahidə olunur. Çin sakinləri milli bayramlarının ilk günündə ölkə daxilində 56.4 milyondan çox səyahət eda biləşdiriblər ki, bu da keçən ilin eyni dövrü ilə müqayisədə 111.5% çoxdur. Pandemiyadan əvvəl 2019-cu ildə may tətil zamanı Çinin nəqliyyat sistemi təxminən 54.6 milyon sərnişini daşıyıb. 2020-ci ildə Çin sakinləri may tətilləri dövründə ölkə daxilində 115 milyon səyahət ediblər. Çin ağlət naziliyim proqnozuna görə, bu il mayın 1-dən 5-nə dek səyahətlərin sayı 260 milyonu keçəcək. Microsoft şirkətinin sahibi Bill Gates və həyat yoldaşı Melinda Gates boşanma qərarına gəliblər. 27 ildir ailəli olan cütlük bu barədə Twitter səhifələrindən məlumat yayıb. Uzun müddət düşündükdən sonra niyyəhamızı bitirmək qərarına gəldik. Biz fond üzərində birlikdə işləməyə davam edəcək, lakin cütlük olaraq həyatımızın yeni mərhələsini birlikdə inkişaf etdirə bilməyəcək. Qeyd edək ki, Bill və Melinda-nın bu nikahının 3 övladı var. Şirkət sahibinin sərvəti hazırda 130 milyard dollar təşkil edir. Bill və Melinda Gates fondu isə 45 milyard dollar dəyərli malikdir. Bu günlük bu qədər, dəyərli izləyicilər, yenidən qarşınızda olacağıq. Bizləri izləməyə və dəstəkləməyə davam edin.